Salam, sabahınız xeyirli olsun. Masazırda dayanacağıq yaxın 569 nömrəli marşruta yaxın. Yəni marшруtdan 50 metr aralı məsafədə iki otaqlı həyət evi satışdadır. Ev artıq təmir işləri tamamlanmaq üzrədir. Yəni xırda bəzi işləri qalır. Yəni bir həftəlik belə bir işləri qalıbdı. Ev bu evin həyəti, üst görünüşü. Onu qeyd etdim ki, fundament karkaz betonludur. Zirzəmsi var, kürsülüdür. Qaz soxaq təminatıdır. Kombi ə, hər bir otağa çəkilib, konqvə xətləri, kombi aparatının yeri burada saxlanılıbdır. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Bura həyətidir. Yəni belə bir oturmağa yeri qalıb. Quruntuların axması üçün trab xətti çəkilibdir. Həyətinə daş döşənib və evə daxil olduqda belə bir dəhlizi, dəhlizdən sağ tərəfdə mətbəxi Mətbəx mebel üçün yeri də artıq hazırdır. Göründüyü kimi yerinə də aşağı beton vurulubdur. Döşəməsi laminatdır. Bura zal otağı. Kondisioner üçün işıq xətti çəkilib. Qumb sistem qeyd etdim kimi hər buraxa çəkilib, görünüşü həyətədir. Otağın qapıları qoyulacaqdır, yəni hər bir otağın qapısı qoyulacaq və bütün divar köşklərində də naşıqlar buralaşaxdır. İşıqda bu rozetkalar qoyulacaq hər biri. Yəni xırda işlər qalıb. Bura isə yataq otağı. Bura isə yataq otağıdır. Qeyd etdim ki, yəni bax burada qapılar qoyulacaqdır və hamam otağı. Sənət qaydasındadır çıxarış büdcəsidir. Bura isə hamam otağı, mətbəx qartelli. Bu evin başlanğıc qiyməti 32.000 manat deyilir. Yəni tam hazır vəziyyətdə. Yəni qapılar da qoyulacaq. Yəni xırda işlərin hər biri görünəcəkdir. 32.000 manat və real alıcıya da endirim olunacaqdır. Hər kim alarsa Allah xeyrini versin.